Lənkəranda 2008-ci il təvəllüdlü Nəcəf bacısının sevgilisi Aydına xəsarət yetirib. Hadisə ötən ilin iyunun 15-də Lənkəran rayonunun kəndində baş verib. Nəcəf ailə üzvləri ilə birlikdə yaşadığı evdə olarkən bacısı Mərəyin qonşuluğunda yaşayan və bacısının sevgi münasibətində bəsləyən Aydının yaşadığı evə getməsini anasından öyrənib. Anası vasitəsilə evə çağırtdırdığı Mələyin həmin gün saat 21:30-da evə Aydınla birlikdə qayıtdığını görüb. O özü və anası Mələyə irad bildirərkən müdaxilə edən Aydının onların ailə işlərinə qarışmamasını bildirib. Aydın onun ünvanına nalayiq ifadələr işlətdiyinə görə mətbəxtdən götürdüyü bıçaqla ona xəsarətlər yetirib. İstintaq orqanı tərəfindən Nəcəfin barəsində Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Nəcəf ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, Aydın onun qonşusudur, əvvəllər aralarında hər hansı bir düşmənçilik və ədavət olmayıb. Kətdə gezən söz söhbətlərdən eşitdim ki, Aydın bacım Mələyi sevir və onunla telefonla danışmaq istəyir. İyunun 15-də saat 20 radələrində evə gəldim və bacımın evdə olmadığını gördüm. Anamdan Mələyin harada olduğunu soruşdum. Anam Mələyin qonşuluqda Aydın gildə olduğunu, Aydının hərbi xidmətə yollanması ilə bağlı keçirilən tədbirə dəvətnamə yazmağa çağırıldığını dedi. Anama Mələyi evə çağırmasını bildirdim. Anam da onu yolda olduğunu, evə gəldiyini dedi, deyə Nəcəf ifadəsində qeyd edib. Təqsirlən şəxs qeyd edib ki, saat 21 radələrində Mələk evə gəlib. Mələyi Aydın və bacısı Səkinə evə kimi yola saldılar. Anam Mələyi danladı. Bu zaman Aydın söhbətə qoşuldu. Aramızda mübahisə yarandı, tutaşdıq. Aydın məni nalayiq ifadələrlə söydü. Anam onu həyətdən çıxardı. Aydının söyüşlərinə nə əsəbləşdim, mətbəxtdən bıçaq götürərək pəncərədən həyətə tullandım. Bıçaqla Aydının qarnından bir dəfə, sağ çiynindən də bir dəfə vurdum. Aydın yerə yıxıldı. Anam və bacım bizi ayırdı. Səsküyə gələn Aydının atası isə təcili tibbi yardım çağırdı. Özüm hadisə yerindən uzaqlaşaraq piyada Lənkəran polisinə gedərək təslim oldum deyə təqsirləndirilən şəxs ifadəsində qeyd edib. İş üzrə zərər çəkmiş Aydının sözlərinə görə Nəcəfin bacısı Mələk onun bacısı Səkinə ilə yaxın münasibətdə olub, gediş-gəlişləri olub. İyulun 1-də hərbi xidmətə yollanmağım ilə bağlı yığıncaq keçirmək qərarına gəldik. Yığıncağı çağırılmalı şəxslərə dəvətnamə yazmaq lazım olduğuna görə iyulun 15-də anam qonşuluqda yaşayan Mələyin evimizə çağırdı və dəvətnamə yazmaqda kömək istədi. Saat 18 radələrində Mələk bizə gəldi və bacımla birlikdə dəvətnamə yazdılar. Saat 21 radələrində Mələyin anası Südabə zəng etdi. Onu evə çağırdı. Bacım Səkinə ilə birlikdə Mələyi evlərinə götürdük. Mən küçədə qaldım, Səkinə Mələyi yaşadığı evin həyətinə apardı. Bir neçə dəqiqə sonra Səkinə məni çağıraraq Mələyi qardaşı Nəcəfin və anası Südabənin döydüyünü bildirdi. Məni köməyə çağırdı. Dərhal həyətə gəldim, onları ayırdım və sakitləşdirməyə çalışdım deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş qeyd edir ki, bu zaman Nəcəf onun işlərinə qarışmamasına etiraz edib. Aramızda mübahisə baş verdi. Südabə oğlu Nəcəfi evə apardı. Evin giriş qapısını içəridən bağladı. Lakin Nəcəf yaşadıkları bir mərtəbəli evin pəncərəsindən həyətə tullanaraq üstümə hücum etdi. Əvvəl sağ çiyinimdən bıçaqla bir dəfə, qarnımın sol tərəfindən isə bir dəfə vurdu. Həmin vaxt yerə yıxıldım, əynimdəki qısa qol köynək cırıldı. Hadisə yerinə gələn atam təcili tibbi yardımı çağırdı və məni Lənkəran rayon mərkəzi xəstəxanasına apardılar. Xəstəxanada mənə ilkin tibbi yardım etdikdən sonra əməliyyat olundum deyə Aydın ifadəsində
qeyd edib. Zərərçəkmiş deyib ki, təqsirlənən şəxslə barışıb, ona qarşı şikayəti yoxdur. Zərərçəkmiş ifadəsinin sonunda Nəcəfin 18 yaşına çatmayan şəxs və gənc olmasını, onunla barışmasına, nəzərə alınmasını istəyib. Bu cinayət işinə Lənkəran Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Nəcəfin barəsində Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsi tətbiq edilib. Ona 1 il sınaq müddəti olmaqla 2 il 11 ay 28 gün müddətinə şərti cəza verilib. Qeyd edək ki, Nəcəf cinayəti törədən zaman 9-cu sinifin şagirdi olub.